Salam Fidan xanım. Salam Fəriz bəy. Bugün Xaqani 86 ünvanda nə baş verir? Bugün bizim bir neçə ay hazırlaşdığımız açılış günümüzdür. Neyin açılışı? Bizim Mincə sənət qalereyamızın açılışıdır bugün. Çox sağ olun, siz gəlmisiniz. Biz neçə aydır hazırlaşırdıq. Biz sizinlə avqust ayında Bəli. görüşmüşdük. Biz onu proje kimi təqdim eləmişdik, Mincə sənədi. Və biz onu belə başladığımızda bu qalereyanın açılışına əslində hazırlaşırdıq. Amma Mincə sənətin projesi sırf personal sərgiləri öz hesabımıza keçirmək indiyə kimi də davam edəcək. Və artıq daha öz məkanımızda olacaq bundan sonra da. Və aktiv şəkildə biz onu davam etdirəcəyik. Çok güzel. Bizim ilk görüşümüzde Sahip Verciyev'in sergisiydi burada. Hele Mince Sanat Galeriyası yok idi ama o vakit ben öyle de adlandırdım Mince Sanat Galeriyası. Diye sen yuhumuz için oldu. Elədir, Pərviz bəy. Yəni əsas mən Mincə sənəti belə təqdim etmək istərdim. Mincə sənət qalereyası hər kəs üçün, hamı üçün olan bir qalereyadır. Bizdə hər cür sənət növü var. Bugün də 43 rəssamın işləri ilə başlayırıq. Ən seçmə sənətlər, yəni ən seçmə işlərlə insanların qarşısına çıxırıq. Çünki mən şəxsən öz tanış olduğum və işlədiyim rəssamlarla 2 il ərzində tanış olmuşam. Seçmişəm. Ən sevdiyim, ən xoşuma gələn işləri və sırf mənim zövqümə görə seçilmiş sənətlər, sənət əl işləridir burada. Bizim qalereyada çoxu işlər gənc rəssamların işləridir. Və çox fərqli texnikasında işlənən işlərdir. Məsələn, enkaustika sənəti Azərbaycanda yenidir. Amma bizim qalereyada enkaustika texnikasında işlənilən sənət növündə əl işləri var, panolar var. Özümüz deyəsən bilirsiniz ki, mənim xoşuma gələn sənət növləri biraz fərqlidir. Bəli. Məsələn, steampunk kimi və enkaustika kimi. Ola bilsin ki, bu sırf Azərbaycanın incəsənətinə yaxın bir sənət növü deyil, incəsənət növü deyil. Amma məncə bu çox maraqlıdır və yeni olduğuna görə də insanlar da tanış olur. Əlbəttə ki, çox rəssamlar bu texnika haqqında, bu növ incəsənət növü haqqında eşidiblər. Və məsələn, burada gördüyünüz kimi quilling, enkaustika, string art kimi sənət növləri var. Və əlavə etmək istəyirəm ki, bizdə master klaslar, ustad dərsləri keçiriləcək. Hər həftə fərqli incəsənət növü üzrə həm uşaqlar üçün, həm böyüklər üçün. Məncə çox sənətsevər insanların ürəyinə yaxın olan insanlar üçün çox rahat olacaq bura gəlib getmək. Yerimiz də uzaq deyil, şəhərin mərkəzindəyik. Qiymətlərimiz də çox uyğun olacaq.
Ona görə də mən deyirəm, Mincə Sənət Qalereyası hər kəs və hamı üçündür. Əlbəttə ki, bir dənə də bir məqamı qeyd eləmək istəyirəm. Biz, ümumiyyətlə, xalqı olaraq çox intellektual xalqıq, yəni Azərbaycan milləti. Və mən xaricə gedirəm və görürəm ki, orada çox az rəssamlar var, onların işində bir intellekt var. Bizim rəssamların işində bir mütləq enerji hiss olunur və mütləq intellekt hiss olunur. Mən istərdim ki, bizim Azərbaycanlı gənclər, uşaqlar incəsənəti sevsinlər və diqqət yetirsinlər. Adi, məsələn, çantadır və ya adi bir rəsim əsəridir. Adi demirəm, böyük rəsim əsərləri. Amma mən insanları çağırıram, dəvət edirəm bizim böyüyə və deyirəm ki, bizim insanlara, bizim rəssamlara dəstək olun. Biz dəstək olsaq, biz özümüz dəyər versək incəsənətimizə, ətrafdakılar da həm bizə dəyər verəcək, həm bizim tariximizə dəyər verəcək, həm də incəsənətimizə dəyər verəcək. Amma ilk bizdən başlamalıdır. Və buna görə də, sırf buna görə məndə bu ideya yaranmışdı ki, bizim qalereya hər kəs üçün olacaq. Qiymətlər də ki, uyğun olacaq. Yəni, çünki biz hər kəsi düşünürük və istəyirik hamının evində eksklüziv, qeyri-adi dekor olsun, gözəl işlər olsun, göz oxşasın işlər olsun, xoşbəxt etsin onları. Sırf buna görə mən sizin hamınızı dəvət edirəm Həqani küçəsi 86 Mincəsənət Qalereyasına. Hamınızı gözləyirəm. Sağ olun. Filan xanım, bizim jurnal tanış olaq jurnalı adlanır. Özünüz haqqında bir balaca məlumat versəz, çox gözəl olar. Minimum. Keçən dəfə mən özüm haqqında bir balaca məlumat vermişdim. Fərqli məlumat. Mən rəssam deyil. İncəsənət Üniversitetini bitirməmişəm. Mən bu cür özümü təqdim etmək istəyirəm. Mən sadəcə incəsənəti sevirəm. Mənim evimdə, atamın evində, mən bunu gözümü açmışam, görmüşəm, dəyər verirəm. Və sırf buna görə də ən çox da bu işlərlə məşğul olmaq harici səfərlərdən sonra yarandı. Və sadəcə mən biznes sahəsində işlədiyimə görə qərar verdim ki, mən bu işlərlə məşğul olmaq istəyirəm. Həm inkişaf elətdirmək istəyirəm öz tərəfimdən. Əlbəttə, bizim dövlət başçılarımız da çox böyük işlər görür. Sadəcə mən də bir vətəndaş kimi öz ürəyim istəyən əziyyəti çəkib insanları inkişaf elətdirmək və incəsənəti sevməyə öyrətmək istəyirəm öz yolumla. Əlbəttə ki, hamın deyil, yəni böyük də danışmaq istəməzdim. Sadəcə mən də bir şey eləmək istəyirəm. Mən də bir nə isə əziyyət çəkib bir işlər görmək, nəticə qazanmaq istəyirəm. Bu qədər. Çox sağ olun, Fidan xanım. Sizə uğurlar. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun.